Əməliyyatsızlıq Tovuzda 4 yaşlı uşağın ağır yanı xəsarətləri almasına səbəb olub. Abulbəli kənd sakini olan Kənan İbrahimovun üzərinə sobada qaynayan xörək qazanı aşıb. Valideynləri ağır yanı xəsarətləri alan 4 yaşlı Kənanı dərhal Tovuz rayon mərkəzi xəstəxanasına çatdırıblar. Uşağın döş qəfəsinin ön səthi, sol qolu və çənəsi yanıb. Xəstəxanada Kənana ilkin tibbi yardım göstərildikdən sonra o Gəncə şəhər xəstəxanasına göndərilib. Çək uşağı. Çək uşağı. Şu an qarnı tökülür canım. Mən də gətmişəm 5 il yaxın durmur. Qeyd edək ki, zərər çəkən ailənin yeganə oğlan övladıdır. Nailə İbrahimqızı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.